İşğal altında qaldığı müddətdə Azərbaycan torpaqlarında törədilən dağıntılar Ermənistanın əsil mahiyyətini göstərir. Prezidentin köməkçisi Hikmət Hacıyev xarici diplomatların Xudafərin körpüsünə səfəri zamanı qəbristanlıqların dağıdılmasına da diqqət çəkib. Ermənistan özünü illər uzunudur ki, sivil xalq adlandırırdı və sivil bir siyasət yürütdüyünü göstərirdi. Bu dağıntılar bunun əsl mahiyyətini, bu işğal siyasəti neokolonializmin, yəni müstəmləkəçilik siyasəti ilə müqayisə olunacaq bir vəhşilikdir. Tamamilə dağıdılıb, məhv edilib və Azərbaycan xalqına aid nə var idisə onlara dağıdılıb. Bizimlə bu səfərdə müharibə korrespondenti və fotoqrafı kimi çalışmış dünyanın müxtəlif bölgələrində mütəxəssislər də iştirak edir. Hətta dünyanın hər hansı bir başqa münaqişə zonasında qəbristanlıqların dağıdılması, məhv edilməsi hallarına çox nadir bir məqamlarda rast gəlinmişdir. Yəni görün ki, vandalizmin hansı bir nümunəsidir ki, qəbirlər, qəbir daşları və qəbrin içərisindəki sümüklər belə dağıdılıb və məhv edilmişdir ki, biz Cəbrayıldə bunun bir daha şahidi olduq. Ermənilərin törətdiyi vəhşiliklərin canlı şahidi olmaq üçün artıq xarici diplomatların Ağdam, Füzuli və digər azad edilmiş ərazilərə səfər təşkil olunub. Belə səfərlər bundan sonra da davam edəcək. Cənab Prezident tərəfindən tapşırıq verilmişdir ki, Azərbaycan işğaldan azad olunmuş ərazilərinə diplomatik korpusun nümayəndələri, beynəlxalq jurnalistlərin səfərləri təşkil olunsun ki, onlar öz gözləri ilə işğaldan azad olunmuş ərazilərimizə törədilmiş bu vəhşilikləri, vandalizm, barbarizmi onlar öz gözləri ilə görsünlər. Ona görə də bu əsnada bu səfərlərin davamı olaraq hansı ki artıq Füzuli şəhərinə, Ağdam şəhərinə bu qəbildən olan səfərlər təşkil olunmuşdu və bu səfər çərçivəsində də Məhz Cəbrayıl və Zəngilan rayonlarımıza səfərlər təşkil olunmuşdu. Biz ilk növbədə Cəbrayıl şəhərindən başladıq. Hətta Cəbrayıldan öncə Cocuq Mərcanlıda olduq. Cocuq Mərcanlıda olmağımızın da böyük bir rəmzi mənası var idi. Çünki Cocuq Mərcanlı 2016-cı ilin aprel döyüşlərindən sonra böyük bir quruculuq işləri aparılmışdı. Bu post konflikt rekonstruksiyanın bir kiçik nümunəsi idi özlüyündə və qayıdışın bir nümunəsi idi Azərbaycan üçün və oradan başlayaraq bir Cəbrayıla gəldik və Cəbrayılın mərkəzi hissəsində şəhərin dağıntıları ilə öz gözləri ilə bir daha da tanış oldular ki, necə ki Füzuli-də, Ağdam-da bu vəhşiliklər törədilib və Cəbrayıldə də onun şahidi olduq. Prezident köməkçisi deyib ki, quruculuq çərçivəsində İranla dağıdılmış kommunikasiya xətlərinin bərpasına da baxıla bilər. Təbii, İranla Azərbaycan biz qonşu dövlətlərik, ölkələrimiz arasında dostluq münasibətləri mövcuddur və işğaldan azad olunmuş ərazilərimizin yenidən qurulması, bərpası prosesi çərçivəsində qonşu dövlət olan İranla da kommunikasiya xətlərimizin bərpası məsələlərinə də təbii ki, baxılacaqdır. Hikmət Hacıyev bildirib ki, Prezident İlham Əliyev tərəfindən İran-Azərbaycan sərhədi dostluq sərhədi adlandırılıb. Bu sərhədin tam nəzarətə götürülməsi qonşu ölkələr olan İran və Azərbaycan əlaqələrinə də öz töhfəsini verəcək.